İnsanlar bir neçə dəstədilər. Biri məsuliyyət qəbul edənlər, ikincisi məsuliyyətdən qaçaanlar. Məsuliyyət qəbul edənlər o kəsdərdi ki, onlar sözü eşitdilər, onu əməl eləyirlər. İmam Hüseyn ağanın yanında olanlar belə insanlar idilər. Onlar ona görə axıra qədər qalıb indilər. Axıra qalmağın şərti çox namaz qılmaq deyil, məsuliyyətli olmaqdır. Məsuliyyətlilər axıra qədər qalacaqlar. Bu hər zaman da keçərlidir. Çox gecə namazı qılanlar yox. Çox zikr edənlər yox. Məsuliyyətlilər sona qədər qalacaqlar. Ən axırı onlar görəcəklər. Hazrat Əbülfəz axa yığımışdı bütün qardaşlarını, deyirdi ki, meydana məndən qabaq gedəcəksiz. Əvvəl siz gedin meydana. Ən axırda mən gedəcəm. Dedilər nə fərqi var? Burda onsuz hər kəs şahid olacaq. Burda hər kəs öləcək. Dedi yo. Mən sizin şəhadətinizə görüm. Bilim ki, siz canınızı Hüseynin yolunda fəda edədiniz. Sonra mən gedəsəm meydana. Birdən mən gedərəm. Mənim şəhadətimi, ölümümü görərsüz, fikrinizdən dönərsüz. Ona görə mən istədim birinci siz gedəsiz, sonra mən gedim. Bu, bu mühümdür. Qadirxum niyə unuduldu? İki nəfər insana şahidlik eləsə, iki nəfər. Onların şahadəti şəh kifayətdir o məsələyə qərar verməyə. Bir bir mövzuda 2 dənə şahid Loq ciddi mövzular dəyişsə 4 dənə şahid istəyirlər. 2 dənə şahid kifayət eləyir bir mövzuda filan kəsin barəsində qərar verməyə. Amma gəl İmamə Həzrət Əli əleyhissəlamın 120 min şahidi var idi orada 120 min. 120 min şahid kifayət eləmədi. Ümmət onun imamətini təsdiqləsin. Həmin ümmətçi hökmü deyəndə deyir ki, 2 dənə şahidin olsa bəsdir. Və İmamın 120 min şahidi var indi. Yəni bəs eləmədi. Heç İmama şahid lazım deyildi. Çünki məsumdur. Xanım Zəhranın Fədək məsələsində şahid istirdilər. Xanım Zəhra dedi: "Sən Qur'anı başa düşməmisən ki. Sən bilmirsən məsumdan şahid istəməz dəlar." Şahid qeyr-məsumdan istəyirlər ki, bu yalan da danışa bilər. Gərək bunun sözünə şahid olsun. Məsumun şahidə ehtiyacı yoxdur ki. Bununla belə 120 min şahid ki, orada gözləri ilə, qulaqları ilə eşidiblər, gözləri ilə görüblər, onunla belə unuduldu. Niyə? Diqqət ibadətləri yoxluğuna görə məsuliyyətsiz insanlar idilər ona görə məsuliyyətlərin qəbul etmərdilər. Boyunlarına düşən vəzifəni yerinə yetirmədilər. O məsuliyyətdən qaştdılar, qaştdıqlarına görə bu boyda şey baş verdi.